Yuxu narahatlığı olanların problemlərinin həlli tapılıb. Araşdırmalar köhnə yun yorğanların sağlamlığa faydalı olduğunu ortaya çıxardı. Xüsusilə kəndlərdə geniş istifadə edilən yun yorğanların insan sağlamlığına çox müsbət təsiri üzə çıxıb. Ağır yun yorğanlar melatonin ifrazını əhəmiyyətli dərəcədə artırır. Yuxu problemi olanlar bu yorğanlarla çox rahat yata bilir. Araşdırmalara görə yun yorğanlar xoşbəxtlik hormonu olan serotonin və yuxu keyfiyyətini yaxşılaşdıran melatoninin səviyyəsini artırır. Yun yorğanlar həmçinin stres hormonu kortizolun səviyyəsini aşağı salaraq narahatlığı azaldır. Bu yorğanlar həm də ürək döyüntüsünü aşağı salır, sakitləşdirir, narahatlıq, yuxu pozuntusu və diqqət çatışmazlığı kimi xəstəliklərdə şikayətləri azaldır.